Dövlət Sosial Müdafiə Fondu Mincəçevirdə Regional Açıq Qapı Günü Vətəndaş Forumu keçirib. Forumda əsasən dövlət qulluqçularının pensiya təminatı, fərdi uçot əsaslı sosial sığortalanma və əlavə imtiyazlar mövzusu müzakirə olunub. Tədbirdə Mincəçevir, Yevlax və Oğuz rayonlarından olan sosial sığorta ödəyiciləri və pensiyaçıları iştirak ediblər. Pensiya təminatı məsələləri ilə bağlı müzakirələr aparılıb, suallar cavablandırılıb. Bildirilib ki, 2006-cı ildən etibarən dövlət qulluqçularının fərdi uçot sistemi ilə əhatə olunmasına və əmək pensiyaları haqqında qanun əsasında pensiya təminatına başlanılıb. Nəticədə dövlət qulluğunda çalışan şəxslərə pensiyaların təyin olunması və artımı fərqli daha yüksək məbləğlərlə aparılır. Hər dəfə pensiyanın məbləği dövlət qulluqçularının faktiki vəzifə maaşlarındakı artımlara uyğun yenidən hesablanır. Bölgələrdə kifayət qədər dövlət qulluğunda hal-hazırda çalışan və zamanında dövlət qulluğunda çalışmış, lakin bugünləri pensiya təminatına yararlanan şəxslər var və onların da biz bu mövzuda istəklərin, tələblərin reallaşdırma baxımından dövlət qulluqçularının pensiya təminatı məsələlərinə əlaqədar mövzu keçirdik, regional tədbir keçirdik və burada dövlət qulluğunun hal-hazırda qulluq əlavəsinin hesablanması, hansı vəzifələrin dövlət qulluqçularının təsnifat vəzifələrinə uyğunlaşdırılması, digər bu kimi məsələlərə aydınlıq gətirildi.